İkinci Qarabağ müharibəsinin Azərbaycanın qələbəsi ilə başa çatması, işğal edilmiş torpaqlarımızın 30 ildən sonra geri qaytarılması, xalqımızın tarixinin ən şərəfli anlarıdır. Azərbaycan məğlub ölkədən qalib ölkəyə çevrildi. Bütün dünya Azərbaycan dövlətinin gücünün, onun ordusunun qüdrətinin, xalqımızın qəhrəmanlıq əzminin şahidi oldu. Lakin ölkə daxilində buna kölgə salmaq istəyənlər var. Bunu Azərbaycan Respublikası Baş nazirinin müavini, Yeni Azərbaycan Partiyasının icra katibi Əli Əhmədov öz Facebook hesabında bildirdi deb. Onun sözlərinə görə müharibə başa çatar, çatmaz Əli Kərimli, Cəmil Həsənli cütlüyü və onların ətrafındakılar Azərbaycanın qələbəsini təftiş etməyə, onun üzərinə kölgə salmağa başlayıb. Ermənistan və onun hava dadarları tərəfindən Qarabağın işğal olunmasında AxHQ müsavat hakimiyyətinin ölkə arasını qoruya bilməməsi əsas amillərdən biri olur. Dövlətin və xalqın bütün imkanlarını erməni təcavüzkarlarına qarşı müqavimət göstərmək naminə səfərbər etmək əvəzinə, cəphəçi müsavaətçilərin hakimiyyət daxili çəkişmələr aparması ölkəyə baha-başa gəldi. Onların birləşdən daxili siyasət böhranı dərinləşdirməyə yönəldilmiş hərəkətləri Dağlıq Qarabağ ətrafında rayonların işğal edilməsinə, yüzminlərlə insanın didərgin düşməsinə səbəb oldu. İndi isə onlar 2-ci Qarabağ müharibəsində möhtəşəm zəfərimizi təftiş etməklə onun tarixi əhəmiyyətini azaltmağa çalışırlar. Onların əsasız iddialarla 10 Noyabr razlaşmasının şərtlərini bilərəkdən yanlış yonda şərh etmələri, xalqın qələbəyə inamına şübhə toxumu səpmək məqsədi daşıyaraq, Kərimli-Həsənli cütlüyünün antiminli xislətini bir daha sübuta yetirir. Onlar yenə də mənsub olduğu xalqla eyni cür düşünmək, eyni sevinci yaşamaq yolunu tuta bilmədilər. Bəlkə də heç istəmirlər, deyə Ələhmədov Facebook hesabında bildirib.